İngiltere kraliçası ilə biz görüşdük. Orada bir tədbirə çağırdılar mənə. Şov xarakterli bir tədbir idi. Yəni kraliça atın üstündə müəyyən bir şeylər var, onlarla işləyib və zərə atırıq. Kraliça atın üstündə görüntülü çıxır. Yəni bu şov xarakterli, o sadəcə şovdur. Onunla mən rəsm əsəri baxmıram. Şov xarakterli bir şeydir. Amma olub mənim dünya festivallarında, məsələn orada 2000 rəssam olub, 3000 rəssam olub, çox böyük bir yəni festivallar olub.